bir qədər çempionluqdan uzaqlaşıb və bu baxımdan bu komanda da kubok uğrunda mübarizə aparacağı şəksizdir. Qapıya doğru zərbə, ancaq dəqiq alınmadı. Qarabağın ilk təhlükəli hücumu Vəqif Cavadov öz meydanında Xəzər Lənkəranı qəbul etdi və 4-1 hesabı ilə qalib gəldi. Qarabağ isə qapıya doğru zərbə, sərt zərbə alındı. Çesnauskisin zərbəsi və top qapının üstündən keçir. Qarabağda kapitan sarısını Namiq Yusifov Rəşad Sadiqovun yoxluğunda daşıyır. Şolis top ələ keçirdi. Koke. Koke. Çesnauskis. Çesnauskis ötürməsi. Zərbə evet. Qapçı Boyan Pavlovic. Bugün Qarabağın hücum xəttinin lideri Rauf Əliyev meydanda yoxdur. Vaqif Cavadov. Qapıya doğru zərbəsi və Aqil Məmmədov. Birinci hissədə demək olar ki meydanda görünmədi Marius Verpakovski. Verpakovskinin zərbəsi və top düz Boyan Pavlovicin üstünə gəldi. Qapıya doğru zərbə və qapçı Aqil Məmmədov. Həm yerlisi Yadimir Telli ilə oynayır. Rəşad Sadıqov. Rəşad Sadıqov özü ilərləyir. Sadıqov demək olar ki, bütün müdafiə xəttini keçdi. Qapıya doğru zərbə vurdu. Top düz Aqil Məmmədovun üzərində gəlir. Və azarkeşlər alqışlayırlar Rəşad Sadıqovu. Müdafiəçi indi hücumçuların edə bilmədiyini sanki etdi. Rəşad Sadıqov, Bakının Koke və Nurlan Orozov. Top ötürülür. Və Rauf Əliyevin. Episodun təkrarını izləyirik. Top tirə dəydi. Adamya. Adamya və Aqil Məmmədov. Aqil Məmmədov indi Bakının müdafiə xəttində. Denis İvanovsdan və daha sonra Karqbodan iki futbolçu bir-birinə başa düşə bilmir. Adamya əlbəttə ki, real imkan var idi. Kovacevici keçə bilmədi. Parksa doğru ötürmə. Winston Parks. Parks topu ələ keçirir. Parks topladı. Parksın zərbəsi top qapının üstündən keçdi. Bax, budur əsl Parks. Rəqibin səhvlərindən istifadə etməyi bacaran bir futbolçudur. Artıq əməli ilə demək olar ki, bu görüşün taliyi Quzanlıda keçiriləcək oyunda əll oluna bilər. Ancaq Qarabağın təhlükəli hücumu var. Adamya. Yenidən Adamya və top qapıdan keçir. Qarabağ görüşün son dəqiqələrində 90-cı dəqiqədə Georgi Adamya ilə qol vurdu. Elə oyunun taliyi haqqında sanki mülahizələr yürüdürdüm ki, Qarabağ futbolçuları 90-cı dəqiqədə hesabı açırlar. Georgi Adamyanın təbii ki, qolda böyük payı var. İzləyək. Özü hücumu başlattı. Özü ötürmə verdi. Ötürməni yenidən qəbul etdi və qapıya doğru özü də sol ayaqla dəqiq zərbə indirir. Qarabağ 1, Bakı 0 və artıq sonuncu dəqiqə gedir. Digər bir rakursdan o qolun təkrarını izləyirik. Və Aqil Məmmədov artıq bu epizodda komandasına heç cür kömək edə bilmədi. Ötürür topu. Və elə bu anda Fariz Yusifov 90 dəqiqəni başa vurdu.